Eyni tarixi kökə malik Azərbaycanlılar və İraq türkmanları arasında əlaqələrin qurulması vacibdir. İraq türkmanları və Türk dünyası tarixi yaddaşın bərpası adlı beynəlxalq konfransda əsas fikir bu olub. Mədəniyyət, ədəbiyyat, tarix. Azərbaycanlılarla İraq türkmanları arasında ortaq məqamlar çoxdur. Ərbil, Kərkük, Mosul daxil olmaqla İraqın şimalında yaşayan bu türk etnosu məhz Azərbaycanlılarla, Anadolu türkləri ilə eyni tarixi köklərə sahibdir. Rəsmi məlumatlara görə hazırda İraqda 3 milyon türkman yaşayır. 54 Hicri 674 miladi senesinde Irak Türkmenleri Orta Asya'dan Azerbaycan'dan Irak'a geçmişler, köç etmişler. Ve bizim kökümüz, soyumuz, dilimiz, edebiyatımız, medeniyetimiz Azerbaycan medeniyetidir. Şimdi Irak'ta 400 civarında Türkmen okullarımız vardır. Irak Türkmenlerinin üzerine düşen iki görev vardır. Birinci görev Bağdat'la Bakü'nün arasını daha güclü bir siyaset, ekonomik ilişkileri yaptırmak. Aynı zamanda da iki halkın arasında, Irak Türkleri ile Azerbaycan'ın arasında o dayanışmanı daha yakından bildirmek lazımdır. İraq Türkmanları ve Türk Dünyası Tarixi Yaddaşın Bərpası adlı konferansta da iki xalq arasında tarixi köklər ve geleceğe bakış mövzuları müzakir edildi. Azərbaycan xalqının ulu önderi də həmişə vurgulamışdı ki, İraqda yaşayan türkmen soydaşlarımız da Azərbaycan xalqı sanki bir bütövün parçalarıdır. Və bu ifadə həqiqətən də arxasında çox dərin məna yatır. Bu irsi araşdıranda, ədəbiyyatımıza düşəndə, dilimizin tədqiq edən alimlerin kitablarını oxuyanda görürsən ki, bizim eyni mədəniyyət, eyni tarixi köklər bağlayır. Müxtəlif ölkələrdə yaşayan 40-a dək İraq türkmanın iştirak etdiyi beynəlxalq konfransda vurgulandı ki, QHT, media və ədəbiyyat sahəsində əməkdaşlıq əlaqələrinin gücləndirilməsi çox önəmlidir. Türk dünyasının inkişafında büyük rol oynayırıq, mühən tövbə veririk və bu baxımından yani Türk dünyasının birliği, Türk dünyasının inkişafı bu müstəvidə belə bir konferans keçirilir. Konferansda 6 bölmə üzrə Azərbaycanlı və Türkman ekspertlərin 30-a yaxın məruzəsi dinlənildi. Sədaqət Süleyman, Qəhrəman Məmmədov, AzTV Xəbər.